Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan ordusu Azərbaycana qarşı yeni təxribata hazırlaşır. Bu barədə məlumatı elə Ermənistanın başnaziri Nikol Paşinyan Milli Assambleyada çıxışı zamanı deyib. O, Assambleyanın tribunasından bildirib ki, Ermənistana gələn Avropa İttifaqının müşahidə missiyası Ermənistanın Rusiya qoşunları ilə birlikdə Azərbaycana zərbə vurmağa hazır olub-olmamasına nəzarət edəcək. Yerli kütləvi informasiya vasitələrində isə Ermənistanın İranla birlikdə Laçin və Qubadlıya hücum hazırlanması barədə məlumatlar yayılıb. Haqqınazın əldə etdiyi məlumata görə, hücumun hazırlanması və həyata keçirilməsində İran İslam İnqilabı Keşikçiləri Korpusunun 30 hərbiçisindən ibarət təxribat qrupu iştirak edəcək. Məlumatlara görə, etnik Azərbaycanlardan təşkil olunmuş xüsusi təlim keçmiş diversiya qrupu Ermənistan-Azərbaycan sərhəddinin yaxınlığında Sünik rayonunda yerləşir və burada Ermənistan Müdafiə Nazirliyinin kəşfiyyat İdarəsi və Milli Təhlükəsizlik Xidməti hazırlıq işləri aparır. Mənbə əməliyyat qrupunun rəhbərinin adının Azərbaycan hökumətinə məlum olduğunu bildirib. O, İran İslam İnqilab Keşikçiləri Korpusunun generalıdır və uzun müddət Suriyada xidmət keçib. Təxribat və terror planlarının hazırlanmasına və həyata keçirilməsinə rəhbərlik edib. İddialara görə, təxribat qrupu Azərbaycanın Laçın və Qubadlı rayonu istiqamətində ardıcıl iki hücum təşkil etməyi planlaşdırır. Azərbaycan ordusunun postlarından birinə ilk hücumu düşmənin canlı qüvvəsini məhv etmək vəzifəsi daşıyan Ermənistan Silahlı Qüvvəsinin formasında olan bir qrup hərbiçi həyata keçirəcək. Mənbənin verdiyi məlumata görə, Azərbaycan tərəfində bölmə komandirləri və hətta diversiya qrupunun bəzi döyüşçüləri haqda dəqiq məlumatlar var. Politolog Qabil Hüseynli Ermənistanla İranın birləşərək Azərbaycana təxribat planı hazırlaması ilə bağlı məsələyə münasibət bildirib. O deyib ki, İranla Ermənistanın Azərbaycana qarşı hərbi təxribata hazırlaşmasına dair yayılan informasiya ehtimalını yüksək qiymətləndirir və bütün bu işlərin arxasında İran dayanır. Politolog bildirib ki, əgər onlar belə bir addım atacaqlarsa, bu onların hər ikisi üçün ağır nəticələnəcək. Bir növü Ermənistan İran və İran üçün bu ölüm aktı olacaq. Qabil Hüseyni bildirib ki, Azərbaycan ordusu hər cür təxribata cavab verməyə hazırdır və Türkiyə hər zaman olduğu kimi Azərbaycana yardım edəcək. Əgər Ermənistan belə bir riyakar adım atacaqsa, bu proses onlar üçün ağır nəticələnəcək və ən böyük zərbə isə İrana dəyəcək. Çünki ona qarşı yaradılan anti-İran koalisiyası tez bir zamanda hərəkətə keçəcək və İrandakı 3000-dən çox hərbi obyektlər, siyasi ofislər zərbəyə məruz qalacaq. Politoloq bu məsələdə təhlükəli bir məqamın olduğunu bildirib. Bu da İranın manqurtlaşmış, milli şüuru yerində olmayan bəzi güneyli soydaşlarımız istifadə edərək, onların əlinə silah verərək Azərbaycanın üzərinə göndərməsi. Politoloqun fikrincə artıq İran bu istiqamətdə çalışır və təxribatçı qrupları Ermənistanla birlikdə formalaşdırır. Lakin buna baxmayaraq politoloq düşünür ki, nə Ermənistanın, nə də İranın potensialı Azərbaycana hücum etməyə kifayət etməyəcək. Türkiyədə zəlzələdə ölənlərin sayı və yaralıların sayı durmadan artır. Ən son rəqəmlərə görə Türkiyədə zəlzələdə ölənlərin sayı 16.170 nəfərə çatıb. 64.194 nəfər yaralanıb. 6.444 bina isə tamamilə dağılıb. Türkiyədəki zəlzələdən artıq 3 gün keçir. Xilas edicilər var gücü ilə insanları dağılmış evlərin altından sağ xilas etməyə çalışırlar. Kimi zaman onlar yerlə yeksən olmuş binaların altından insanları canlı, kimi zamanda cansız bədənlərini çıxarırlar. Xilas edilənlər arasında uşaqlar üstünlük təşkil edir. Ancaq çox təəssüf ki, bəzən bu uşaqların yaxınlarını, ailələrini xilas etmək mümkün olmur. Bəs belə olan halda onların taleyi necə olur? Türkiyənin Uşaq Xidmətləri üzrə Baş Direktoru Musa Şahin bildirib ki,
Bu uşaqlar üçün qolbağ sistemi tətbiq ediləcək. Uşağı əyalətə köçürərkən ona ağ qolbağ taxıb adını yazacaqlar və nömrə verəcəklər. Rəqəmsal sistemə əsasən hər vilayət üçün fərqli rəngdə qolbağ veriləcək. Daha sonra uşaqların ailələri dağıntılar altından hansı şəhərdə çıxdıqlarını söylədikdə uşaqlarını daha rahat tapa biləcəklər. Bütün bu məlumatlar yaradılan platformada qeyd olunacaq və uşaqların şəkilləri, göz rəngləri və saç rəngləri qeyd ediləcək. Onların fotosu çəkilərək Türkiyə Elmi və Texnoloji Araşdırmalar Şurasının hazırladığı məlumat sisteminə yüklənəcək. Belə olan halda dağıntılar altından çıxarılmış kimsəsiz uşaqların sağ qalan yaxınları onları asanlıqla tapa biləcək. Bu görüntülər zəlzələdən öncə Türkiyə səmasında müşahidə olunub. Müəmmalı parıltının səbəbi isə məlum olmayıb. Bəzi alimlər səmada görünən işığın almaz və ya kvars kimi materialların sınması və ya toqquşmasının nəticəsi olduğuna inanırlar. Lakin Amerika Seismoloji Assosiasiyasının verdiyi məlumata görə bu işıqlar fenomen tribulyuminasiyadır və 17-ci əsrdə sənədləşdirilib. Şimal işıqlarına bənzər işıqlar aynı olaraq görünür. Onlar olduqca nadirən zəlzələlərdən öncə müşahidə olunur. Lakin bir qrup alim hesab edir ki, parlamaların səbəbi elektrik yükləridir. Bəzi insanlar göy üstündəki bu işıqların zəlzələnin xəbərçisi ola biləcəyinə inanırlar. Ancaq bu hələ ki elmi olaraq sübut olunmayıb. Bir digər versiyaya görə isə radon kimi interqazlar zəlzələdən əvvəl yerdə mövcud olan çatlardan sızaraq oksigenlə qarışaraq daha çox yerli işıqlandırma hadisələri yaradırlar. New Jersey-dəki Reuters Universitetinin mütəxəssisləri isə hesab edir ki, bu işıqlar planetin geoloji laylarının sürüşməsi nəticəsində yerin daxilində elektrik yükünün artması ilə əlaqədardır. Yəni, tribulyuminasiya mineral materialların sürtünməsi, qopması və ya təsiri nəticəsində baş verir. Daha bir MTN generalının əmlaklarının bir hissəsinin özünə qaytarılıb. Belə ki, Ali Məhkəmədə hakim Ramiz Rzayevin sədrliyi ilə keçirilən prosesdə ləğv edilmiş Milli Təhlükəsizlik Nazirinin general-mayoru Süpayır Qurbanovun 2 ədəd mənzili Masallının Qızılavar kəndində yerləşən yanacaq doldurma məntəqəsi generalın özünə qaytarılıb. Lakin Novxanıda 1 hektardan çox torpaq sahəsi və üzərindəki tikili, eyni qəsəbədə yerləşən bağ evi, Digah qəsəbəsinə yerləşən torpaq sahəsi və yanacaq doldurma məntəqəsi üzərindəki müsadirə qərarı qüvvədə qalıb. Xatırladaq ki, Sübahir Qurbanov MTN-in Transmilli Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə Baş İdarəsinin rəisi olub. O, 2015-ci ildə həbs edilib. Onun cinayət yolu ilə 9 milyon manat pul və qiymətli əşyalar ələ keçirildiyi bildirilir. Sabiq general 14 il həbs cəzası alsa da 2020-ci ildə əfv olunaraq azadlığa buraxılıb. Bundan sonra Ermənistanda qadınlar da hərbi xidmətə cəlb olunacaq. Nikol Paşinyan hökumətin iclasında deyib ki, qadınlara könüllülük əsasında 6 ay müvəqqəti hərbi xidmət keçmələrinə imkan yaradılacaq. Daha sonra onlar da vətəndaşın müdafiəçisi məntiqi ilə daha uzun müddətli hərbi xidmət keçə biləcəklər. O deyib ki, qadınlarımız üçün yeni və təzə infrastruktura malik olmağı qarşımıza vəzifə qoymuşuq. Prosesə yeni məzmun və təravətlə başlaya biləcək və bu qadınlar üçün yeni səhifə olacaq. Müdafiə naziri Suren Papikyan isə bildirib ki, qız çağırışına düşmək üçün hər şey ediləcək, yay çağırışına keçib keçməmək isə sürətlərindən asılıdır. Ukrayna prezidenti Vladimir Zelenski fevralın 9-da Fransalı həmkarı Emmanuel Macronla Avropa parlamentində çıxış etmək üçün Brüsselə gedib. Onları hava limanında Avropa komissiyasının rəhbəri Ursula von der Leyen qarşılayıb. O bildirib ki, Avropalı siyasətçilər Avropa İttifaqına gedən yolda Ukraynanı hər addımda dəstəkləyəcək. Oh,
Və sonda fevralın 10-dan gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında qar yağacaq. Səhər tədricən kəsiləcək. Gündüz əsasən yağmursuz keçəcək. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 1-3 dərəcə şaxta, gündüz 1-3 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 777 mm civə sütunu təşkil edəcək nisbi rütubət isə 65-75% olacaq. Sabah Azərbaycanın rayonlarında da qar yağacaq, axşama doğru tədricən kəsiləcək, şərq küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti. Dağlarda gecə 12-17, gündüz 2-7 dərəcə şaxt olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.